Assalamu alaykum, aziz həmvətənlərim. Təəssüflər olsun ki, bugünkü günümüzdə evlilik meyarı insanın dini imanı deyil. Evlilik meyarı təəssüflər olsun ki, insanın pulu, malı dövlətidir. Valideynlər öz qızlarını kimə ərə verdiklərinə fikir vermirlər. Deyirlər ki, əsas pulu olsun, maşını olsun, evi olsun. Bunun kimi də oğlanlar hansı qızı aldıqlarına fikir vermirlər. Deyirlər ki, gözəl olsun və ya mənə uyğun olsun, lakin dininə, imanına fikir vermirlər. Çox böyük təəssüflər olsun ki, bu iki yolun hər ikisi də yanlışdır. İslam Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem gənclərə gözəl tövsiyə edib. Əbu Hüreyrədən rəvayət olunan hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə buyurub. Qadınla dörd şeyə görə evlənilir. Onun mal mülkünə görə, əsil nəcabətinə görə, gözəlliyinə görə və dininə görə. Sonra isə buyurur ki, sən dini olanı seç, xeyir əldə edərsən. Bu mənada bir söz işlədir. Bu hədisi Buxar və Müslim rəvayət edib və hədis mötəbər hədislərdəndir. Təəssüflər olsun ki, gənclər Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu tövsiyəsinə əməl eləmirlər. O cümlədən də valideynlər öz oğlaqlarının gələcək həyat yoldaşı seçimində yanlışa yol vermələrinə səbəb olurlar. Nə valideynlər, nə də evlilik namizədləri öz gələcək həyat yoldaşlarını seçəndə bir-birinin dininə, imanına baxmırlar. Bir də görürsən ki, evlilik adayı, evlilik namizədi olan oğlan ateistdir, deistdir, dindən uzaq adamdır. Bir də baxırsan ki, toydan sonra dinə qarşı danışır, İslami müqəddəsatı təhqir edir, Allaha, Peyğəmbərə qarşı küfür dolu sözlər danışır və s. Və artıq evlilikdən sonra gec olur. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləm hədislərdən birində belə buyurur. Dinindən və əxlaqından razı olduğunuz bir kimsə sizə evlilik üçün elçiliyə gələrsə, onu evləndirin. Yoxsa yeryüzündə böyük bir fitnə və fəsad baş verər. Əziz həmvətənlərim, təəssüflər olsun ki, İslam dininin bu mübarək tövsiyələrini insanlar düşünmürlər. Lakin evlilikdən sonra da iş işdən keçmiş olur və görürsən ki, ya oğlan, ya da qız Allahın dininə qarşı çıxır, Allaha qarşı çıxır, Peyğəmbərə qarşı çıxır, dinə zidd olan sözlər danışır, ya Allahı, ya Peyğəmbəri inkar edir, ya da bütünlüklə dini inkar edir. Bununla da necə deyərlər artıq, iş işdən keçmiş olur və ailəni qurtarmaq, boşanma yolu ilə də hasil olmur. Həmçinin insanların imanı o dərəcdə deyil ki, iman və küfür məsələsinə görə kimsə ailə dağıtsın. Ona görə əvvəlcədən fikirləşmək lazımdır ki, biz öz övladlarımızı kiminlə evləndiririk? Əgər valideyn bunu düşünmürsə, gəncliyinin çılğın bir dövründə olan gənc bunu çətin düşünsün. Ələl xüsus da həmin gənc əgər dindən uzaq bir həyat yaşayırsa, ələl xüsus da əgər həmin gənc dininə dəyər vermirsə, belə olduğu zaman biz valideynlər özümüz öz övladlarımıza düzgün yol göstərməliyik. Onları iman sahibi olan kimsələrlə evləndirməyə üstünlük verməliyik. Allah Taala bu səhvə düşmüş insanlara doğru yol göstərsin və bu səhvi etməyən insanları da gələcəkdə belə bir böyük səhvə yol verməkdən qorusun. Allahdan istəyirəm ki, xalqımızı hidayət etsin, insanlarımıza dində bəsirət versin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.